Aprel ayının 24-dən 26-sınacan Gürcistan'da Azərbaycan Kinosu Günləri təşkil olunur. Bu tədbirin əsas təşkilatçıları Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi, Azərbaycan Respublikasının Dövlət Neft Şirkətinin Gürcistan nümayəndəliyi, Tbilisi İntermediya təşkilatıdır. Yəni biz bu tədbirə 5 son illər çəkilmiş 5 bədii film gətirmişik və Gürcistandakı tamaşaçılarımızla görüşə Azərbaycan Respublikasının xalq artisti Şəfiqə xanım Məmmədova, Azərbaycan Respublikası Kinematoqrafçılar İttifaqının sədri, xalq artisti Nürəddin Mehdixanlı, əməkdar incəsənət xadimi kinorejissor Yavər Rzaev və aktrisamız əməkdar artist Minəvvər Əliyevadır. Yani son zamanlar biz Gürcistan'da bir sıra kino təbliği yönəmində tədbir keçirtmişik. Bu deməli bu dəfə biz yeni filmlərimizi gətirmişik və Azərbaycan kinosunu təbliğ etmək həm də iki tərəfli münasibətlərin, əlaqələrin yaradılması, inkişafı üçün yığışmışıq bura və ümidvarıq ki, bizim məqsədimizə nail olacaq. Məsələn, hansı filmlər? Bugün deməli bu həmin kino günlərinin açılışıdır. Bugün biz çox tanınmış Azərbaycanda rejissor Vagif Mustafayevin Milli Bomba filmini göstərəcəyik. Yavər Rzaevin İlahi Məhluk filmini gətirmişik. Samir Kərimoğlunun Niyyət filmidir. Şamil Nəcəfzadənin Qala filmidir. Yəni biz ümid eləyirik ki, bizim filmlərimiz buradakı tamaşaçıların zövqünə oxşayacaq. İlbaxçını başa çatır. Bəli. Təşəkkür edirik. Təqdim edin özünüzü. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin əməkdaşı Almaz Sultanzadə. İntiqam bəlim necə? Proyektdir. Keçmişdə ənənə var idi. Gürcü kinosu, Azərbaycan kinosu. Siz bilirsiniz ki, Azərbaycan kinosunda gürcü aktorların fəaliyyəti çox geniş olubdur. Veriko Ancaparidze'dan tutmuş, onu bağışlamaq olarmı filmindən bu yana. Maharadze, Toxadze, Dedə Qorqudda, bütün filmlərdə Gürcistan aktorlarını biz görə bilərdik. Biz o ənənəni bərpa eləmək niyyəti ilə, yəni aramızda Azərbaycan və Gürcistan kinosunun əlaqələrini bərpa eləmək üçün bu başlanğıcı biz bugün həyata keçirdik, bir neçə tədbir keçirtmişik və əminəm ki, sabah da çox gözəl Mədəniyyət Naziri ilə görüşümüz olacaqdır. Belə proyektlərimiz, fikirlərimizi söyləyəcəyik. Və sonradakı regionlara gedəcəyik, Azərbaycanlılar yaşayan regionları biz onlarla görüşümüz var. 5 filmi gətirmişik, yeni Azərbaycan istehsalı olan filmlərini. Bugün isə Nakəs filmi ilə açırıq bu böyük tədbirləri. Yox, bəli, Milli Bomba. Sonradakı 5 filmi indi mən sadalamıram, ancaq onunla başlayırıq bugün. Vagif Mustafayevin filmi ilə. Vagif Mustafayev bildiyiniz kimi ən belə burada ən populyar rejissordur. Çünki o bütün filmlərdə Gürcistanın aktorlarından istifadə edir. Maharadze filmi, bilirsiniz, böyük aktoru çəkilir bizim filmlərdə. Operatorlar, bəstəkarları istifadə edir. Yəni, mən demək istəyirəm, burada Azərbaycan kinosuna doğrudan da maraq böyükdür bugün. Və biz də, şəxsən mən böyümüşəm Gürcistan filmlərinə baxa-baxa. Yəni, biz onda Gürcistan filmləri çox populyar idi. Elə kifayətdir Əskərin Atası filmi. Bugün biz Rezo Çiğici ilə görüşmüşük, o deməli o filmin müəllifi ilə. Bəli, məqsədimiz də bilirsiniz, bəli, belə olubdur, amma bugün istəyirik bir yerdə
bir filmi, böyük bir ya tarixli, ya böyük bir sənədli film, yaxud artıq biz istəyirik ki, iki bu Azərbaycan və Gürcüstan kino bir filmi yaratmaq niyyəti ilə bax o proyektimizi keçirmək istəyirik belə. Yəni o niyyətlə də gəlmişik. Maraqlı proqramımız var. Nə qədər çətin olsa da belə çalışacağıq ki, artıq bu keçmiş ənənəni qaytaraq bərpa eləyək və artıq bu əlaqəni çox yüksək səviyyədə həyata keçirdik. Çox sağ olun. Şəfiqə Məmmədova, Respublika Kinematografçılar İttifaqının sədri. Azərbaycan Respublikası. Azərbaycan Respublikası. Xalq artisti SSR və Azərbaycan Dövlət Mükafatları Laureatı. Sağ olun. Sağ olun, sağ olun. Գիտեք, ամ ֆեստիվալ Սիմիտումում ճուեն խշիրատ ուղուրեք ֆիլմը ցանեն շորի քեղնեմից դա ուծելուած ունով նախոտ, մագրամ մեզուբլեպիս ֆիլմեվի არ ուիցի, ճուեն არ ուիցի երթմանեցիս կինոենիտ როგორ გაუბოთ երթմանեց და რა ამბები მოუყვეს. Ես არის ძალიან სერიოზული ფილმები ჩამოტანილი, მათ შორის არის ჩემი დიდი ხნის მეგობარი იავერ ზაევი, რომლის ფილმებს არაერთი საერთაშორისო პრემია მოუგია, არის ასევე სხვა პრემირებული ფილმებიც და ხომარი ასეთი გამოთქმა მეზობელო კარისაო სინათლე ხარ თვალისაო და ჩვენ ხშირად უნდა აი ამ თვალებით უყურებდეთ ერთმანეთს, უყურებდეთ ერთმანეთს ფილმებს, კითხულობდეთ წიგნებს, გამოფენებს ვესწრებოდ და მუსიკას. ასე რომ ეს ძალიან კარგი დღეებია დღეს და დღესასწაული იქნება აზერბაიჯანის კულტურის, კერძოდ კინო, აზერბაიჯანული კინო დღეების თბილისში. დიდი მადლობა. მადლობა. იმიტომ სტუმრები ის ნაკლებია სადაც საუბრობთ საბოლოოდ მარტვის გასაგებ თემაზე. Дорогие друзья, сегодня у нас большой праздник. Фильмы чаще далеких-далеких стран, им надо смотреть эти фильмы, а соседи друг друга плохо знают. Эти дни у нас будут праздник. Каждый человек рождается в ожидании чуда. И с одной миссией, что культура объединяет людей, что у культуры нет границ. И чтобы использовать это, когда этот фильм мы увидели, значит... Особенно к этому мероприятию мы хотели в том числе приурочить, значит, его к 90-летию академика Зарифы Алиевой. В последнее время существует и исторических памятников Грузии при поддержке Министерства культуры и туризма Азербайджана. Дружеские отношения между Азербайджаном и Грузией, основанные на истории, на культурных связях. Сегодня это отметить один факт. Сегодня 24 апреля, и, наверное, кто-то пытается придать
другую окраску этой дате. Но... Совет министр, совет посол. Добрый вечер, дорогие друзья. Мы очень рады, что сегодня у нас открывается такое интересное, красивое мероприятие, которое сегодня открытие Дней азербайджанского кино. Я очень благодарна всем вам, что вы пришли сегодня сказать вам работы наших кинематографистов. И потому я сейчас хочу покажут свои слова. Шафига Ханум Мамедова, народная артистка Азербайджана, председатель. Шафига Ханум, пожалуйста. Ну, в общем, я из тех, кто давно уже не волнуюсь, но сегодня очень волнуюсь почему-то вдруг в таком виде отношений. То есть сегодня создаются союзы, сегодня создаются школы. Сегодня я услышала очень приятную новость, когда отпустили какие-то деньги. Я очень хотела бы, чтобы грузинское кино также вот стало большим и опять могло.